Əziz bacılarım və qardaşlarım, hörmətli xanımlar və bəylər, bugün bu gözəl payız günündə sizlərlə bir yerdə olmaq çox gözəldir. Cümhuriyyətimizin dəyərlərini qorumaq, respublikamızı qorumaq, xalqımızın gələcək şanslarını qorumaq naminə bura yığışan minlərlə insanı sizləri salamlayıram. Eşq olsun sizlərə! Bugün biz burada böyük Üzeyir bəyin yazdığı himnin sədaları altında mitingimizi açıq elan etdik. Sonra da əzəmətli, möhtəşəm Koroğlu vertürasının sədaları altında mitingimiz davam etdi. Bu, hərəkət günlərini yadıma saldı. O günlər ki, yüz minlərlə insan meydana toplaşaraq Azərbaycanın müstəqilliyi uğrunda, Azərbaycanın ərazi bütövlüyü uğrunda, Azərbaycanın xoşbaxt gələcəyi uğrunda mübarizəyə başlamışdı. O mübarizə dünya xalqlarının azadlıq, ləyaqət uğrunda mübarizə tarixində yazılmış qızıl səhifələrdir. Azərbaycan tarixində ən şərəfli səhifələridir. Mən bugün bu meydanda həmin o mübarizədə birgə iştirak etdiyimiz dostlarımı, silahdaşlarımı görürəm. Müsavatçıları görürəm, cəhbəçiləri görürəm, milli demokratları görürəm, başqalarını görürəm. Eşq olsun milli azadlıq hərəkatının veteranlarına. Mən bugün burada mübarizənin sonraki mərhələsində fəaliyyətə başlamış fədakar istedadlı gəncləri görürəm. NİDA təşkilatının, D18 təşkilatının, millətçi gənclərdən, başqa gənclər təşkilatlarından, hərəkətlarından dostlarımızı görürəm. Sizin varlığınız, sizin mübarizəniz bizi həm keçmişdəki fəaliyyətimizdə haqlı olduğumuzu sübut edir, həm də gələcəyə inamımızı artırır. Bizdə əminlik yaradır ki, Azərbaycan xalqının azadlıq və ləyaqət uğrunda mübarizəsi 1 illik, 5 illik, 10 illik bir mübarizə deyil. Bu mübarizə 100 illiki davam edir. Azərbaycan xalqı bu azadlığa, bu ləyaqətli həyata layiqdir və Azərbaycan xalqı belə həyata nail olacaq. Bugün Azərbaycan dərin sosial-iqtisadi siyasi böhran içindədir. Bugün xalqın həyat səviyyəsi həddindən artıq aşağıdır. Bugün işsizlik, maaşların, pensiyaların aşağı olması, ləngidilməsi, xalqın əksər nümayəndələrinin, hakimiyyətin banklarının kredit girovuna çevrilməsi, bugün insanlarımızın kütləvi şəkildə həm iqtisadi hüquqlarının, mülkiyyət hüquqlarının, həm siyasi hüquqlarının, azadlıqlarının pozulması biabırçı bir səviyyədə normaya çevrilibdir. Bugün yüzlərlə insan siyasi səbəblərdən, başqa səbəblərdən zindanlara atılır. Bugün insanlar azad şəkildə öz fikirlərini dedikləri üçün də, sosial şəbəkədə bir cümlə öz fikrini yazdığı üçün, və digər sahələrdə öz mövqeyini ifadələdiyi üçün incidilir, represiyalara, təqiblərə məruz qalırlar. Bugünkü ağır vəziyyətin, bugünkü problemlərin səbəbkarı Azərbaycan xalqı deyil. Bütün bu problemlərin, bütün bu ağır vəziyyətin səbəbkarı Əliyev rejimidir, İlham Əliyevdir. Bayaq məndən qabaq çıxış edənlər bildirdilər ki, İlham Əliyev onun represiv hakimiyyət sanlar, azadlıqdan məhrum etməklə qorxutmaq istəyir. Mən üzümü ağ evə tuturam, sualım sizədir. İlham Əliyevdən qorxuruq mu? Həbslərdən qorxuruq mu? Eşq olsun sizlərə. Mən bayaq Koroğlu uvertürasını dinləyərkən yadıma bir şey düşdü, öz-özümə güldüm. Koroğluya abidə qoyublar bu bacarıqlı hakimiyyət. Koroğlu atdan yetədi, böyükdür. Və özdə başqan dedi, qır atdan. Bu idarəçilik qabiliyyətidir. Və onun bir sözü yadıma düşdü, Koroğlu yaxşı vətəndaşdır. Bugün səlahiyyətini artırmaq istəyən şəxsin də söylədiyi sözdür bu. Koroğlu yaxşı vətəndaşdır. Əzizlərim, ölkəmiz faciəvi günlər yaşayır. Azərbaycan hakimiyyətinin bərbad, yaritmaz, çirkin siyasəti nəticəsində əhalimiz
faciəyə uğruyub. Dövlətimiz faciəyə uğruyub. Dövlətimiz xarici dövlətlərdən asılı vəziyyətə düşüb. Azərbaycan dövlətinə rəhbərlik edən şəxs Azərbaycan Respublikası Konstitusiyasına görə bütün bu siyasətin başında durur. Sevgili cümhuriyyətçilər, əziz həmvətənlərim, hər birinizi xoş gördük. Öncə bunlar düşündü ki, 23 ildir elə bir ölkə qurmuşuq ki, heç kəs mitingə gəlməyəcək. 23 ildə elə bir televiziya qurmuşuq ki, haqqı deyənlər ola çıxa bilmir. Siyasi partiyaları qərargahsız qoymuşuq. Regionlarda toplaşmağa icazə verməmişik. 11-i, 17-si, 18 sentyabr mitinglərinə icazə versək də xalq gəlməyəcək. Amma bunlar bütün hesablamalarında yanıldığı kimi, bu hesablamalarında da yanıldı, xalq meydana gəldi, bütün baskılara, yol kəsməklərə baxmayaraq, işıq söndürməklərinə baxmayaraq, bu xalq meydana gəldi. Amma düşünün, bu xalq bir gün sizin meydanınızı elə kəsəcək ki, işığınızı elə söndürəcək ki, Qəddafinin, Hüsnü Mübarəkin yerinə girəcəksiniz. Əziz cümhuriyyətçilər, biz 8 gün sonra rüşvəti həyat tərzi seçmiş, monarxiya qurmaq istəyən, ədalətsiz məhkəmə quran, monopoliya sistemi quran bir sistemlə vuruşacaq. Digər tərəfdə ədalət istəyən, azad iqtisadiyyat istəyən, dövlət universitetlərinin pulsuz olmasını istəyən, səhnənin şəffaf və gözəl olmasını istəyən insanların savaşı olacaq. Əgər siz övladınızın gələcəyini düşünürsünüzsə, övladınızın təhsilini düşünürsünüzsə, 26 sentyabr monarxiya yox deyin. Əziz dostlar, bizə məlumatlar daxil olmaqdadır ki, bölgələrdə insanlara təzyiqləri hakimiyyət artırıb. Bu mitingin davam etdiyi zamanda da Şirvan Şəhər Təşkilatının sədrinin atasını artıq girov saxlayıb polislər. Buradan onlara səslənir ki, bu faydasızdır, bu yetməz, bu xalqı belə çirkin oyunlarla durdura bilməzsiniz. Qazaq rayonundan bir miting iştirakçısı bura müraciət edib ki, mitingdə iştirak etdikləri üçün Qazaqda bir məscidi uçurdublar ki, siz o məsciddə həm ibadət edirsiniz, həm də miting edirsiniz, bu yol verilməzdir. Çox hörmətli qadınlar və bəylər, əziz həmvətənlər, əziz bacılarım və qardaşlarım, mən bilirəm ki, siz bugün bu mitingə çox çətinliklə gəlmişsiniz. Mən bilirəm ki, bu mitingdə iştirak etdiyiniz üçün siz təzyiqlərə məruz qalırsınız. Sizin yaxınlarınız təzyiqlərə məruz qalır. Ancaq bütün bunlara, yollarda yaradılan maniyələrə, ailə üzvlərinizə, yaxınlarınıza olan təzyiqlərə baxmayaraq, bütün bu bariyerləri aşıb gəlib bugünkü mitingizdə iştirak etdiyiniz üçün sizin hər birinizdə təşəkkür edirəm. Sağ olun. Hörmətli xanımlar və bəylər, Azərbaycan hakimiyyətinin Əliyev rejiminin apardığı yanlış siyasət, eyni zamanda yanlış iqtisadi siyasət nəticəsində Azərbaycan ağır siyasi və iqtisadi böhran içərisindədir. Belə böhranlı şəraitin yaranmasının səbəblərindən biri də istər siyasətdə, istər iqtisadiyyatda hakimiyyətin irəldə cəmləşməsidir. Hakimiyyətin monopoliyaya alınmasıdır. İqtisadiyyatın monopoliyaya alınmasıdır. Azərbaycanı bugünkü vəziyyətdən çıxartmaq üçün təcilli islahatlar həyata keçirilməlidir. Bu islahatlar ilk növbədə həm siyasi hakimiyyətə, həm iqtisadiyyatda olan monopoliyaya son qoymaq üzərində qurulmalıdır. Eyni vəziyyət siyasətdə də baş verəcək. Ona görə də bugün zorakılıq yolu ilə, təzyiq yolu ilə hakimiyyəti möhkəmləndirmək, daha da möhkəmləndirmək, yalnız bir əldə cəmləşdirmək istiqamətində olan siyasətə son qoyulmalıdır. Azərbaycanda ciddi islahatlar başlamalıdır. Bu islahatlar həm siyasi sahəyə, həm də iqtisadi sahəyə aid olmalıdır. Bugün
Azərbaycanda 100-dən artıq siyasi məhbus var. Azərbaycan xalqı bütün çətinliklərə baxmayaraq, bütün mərhumiyyətlərə, təqiblərə, təzyiqlərə baxmayaraq müqavimətini davam etdirir. Bu müqavimət daim davam edəcək. Bu müqavimət heç vaxt dayanmayacaq. Və bugün həbsdə olan bizim qardaşlarımız Fərəc Kərimli, Seymur Həzi, Əli İnsanov, Fuad Qəhrəmanlı, bizim nidaçı gənclərimiz, heykəl məhbusları adlanan Qiyas bəy və Bayram bəy, uzun müddət həbsxanada olan İlkin Rüstəmzadə, öz inanclarına görə bugün həbsxanada olan Övsün Səmədov, bugün həbsxanada olan Abgül Süleymanov, bugün həbsxanada olan Talih Bağırzadə və Nardaran hadisələri altında əslində şərlənərək bugün həbsxanaya salınan Nardaranlı məhbusların azadlığa çıxacağı gün uzaqda deyil. Bugün cümhuriyyət dəyərləri üçün mübarizə aparan real təşkilatının sədri İlqar Məmmədovun azadlığa çıxacağı gün uzaqda deyil. Bu insanlar azadlığa çıxacaq. Bugün həmin insanlar, eyni zamanda həbsdə olan gənclər Azərbaycan üçün bir nümunədir. Azərbaycan üçün bir nümunə yaradırlar. Bu insanlar Azərbaycanın gələcəyində, Azərbaycanın taleyində, Azərbaycana Məhəmməd Əmin Rəsulzadədən, onun silahdaşlarından miras qalmış cümhuriyyətin qorunmasına öz töhfələrini verəcəklər.